Xoş gördük əziz tamaşaçılar. Futbolumuz verilişi efirdədir. Azərbaycan Premier Liqasında qış fasiləsi başa çatdı və biz qayıtdıq. Bugün Azərbaycan Premier Liqasında 19-cu turun oyunlarından danışacağıq. Həmçinin klublarımız bir çox transferlər ediblər. Bu transferləri dəyərləndirəcəyik. Təbii ki, verilişimizin daimi eksperti, Sportal saytının təsisçisi Emin Abbasovla bərabər. Emin, xoş gördük. Bir aydı verilişimiz dayanmışdı məlum səbəblərə görə və biz qayıtdıq. Axşamı xeyir olsun tamaşaçılarımızın da. Təbii ki, bir aydan sonra qayıtdıq və danışılası deyiləsi sözümüz çoxdur, amma ilk növbədə mən bir, bilirsən, İranda Azərbaycan səfirliyinə hücum edilib. Bu terror hücumu zamanı bizim həmvətərimiz Orxan Əsgərov həlak olub və onun nəşi dünən Bakıya gətirildi. Ona Allahdan rəhmət diləyik. Və kimlərinsə bizi zəif bilib üstümüzə gəldiyi dövrlər artıq çoxdan arxada qalıb. Çünki Azərbaycanın çox güclü bir lideri var, rəhbəri var, çox güclü bir xalqıq və xüsusən cənab prezident İlham Əliyevin milli məsələlərdə necə prinsipiallıq göstərdiyini, necə həssas yanaşdığını, ümumiyyətlə hansı xarakteri malik olduğunu çox yaxşı bilirik və əminik ki, hüquqi müstəvidə İran hökumətindən bu terror haqqının hesabı sorulacaq. Və bir daha deyirəm ki, Allah rəhmət eləsin Orxan Əsgərovun ailəsindən başlamalıyıq. O ki, qaldı futbola. Ceyon, valla hərdən Azərbaycan futbolu haqqında danışanda müxtəlif fikirlər səslənir. Bəzən səviyyəsinin aşağı olduğu deyilir, bəzən çempionatın maralı keçmədiyi də dilə gətirilir. Amma açığı darıxmışdım Azərbaycan futbolu üçün. Və kimlərsə deyə bilər ki, bu bizim işimizdir, peşəmizdir. Amma valla Azərbaycan futbolu o qədər şəxsən mənim qanıma hopub ki, sanki bizim çempionat dayananda, klublarımız Avrokuboklarda oynamadığı dönem olanda nəsə çatmır və bizim verilişi izləyən toplum da o insanlardan ibarətdir. Çünki kimsə Azərbaycan futbolu haqqında danışılan verilişi bir sal oturub izləyirsə ekran qarşısında və ya deyə YouTube platformasından, bu o deməkdir ki, onlar da bizim kimi bu Azərbaycan futboluna xəstələniblər, özlərinə doğma qəbul edirlər və bu baxımdan onları təbrik edirəm ki, yenidən bizimlə birlikdə, bizim nəzər nöqtəmizdən Azərbaycan futbolunu izləyəcəklər. Və daha bir əlavəm var, yeri gəlmişkən dünən Tofiq Bəhramovun Azərbaycan əfsanəvi hakiminin doğum günü olub. 29 yanvar 1925-ci ildə Şuşada andan olub. 1966-cı ildəki o dünya çempionatın finalını öz damğasını vurub. Obyektiv qərarı ilə İngilislərin dünya çempionu olduğu bir mundialda və onu da anırıq. İndi isə mən eləyər keçə bilərik verilişimizə. Elə isə başlayaq 19-cu turdakı qeydə alınmış nəticələr və turnir cədvəli ilə tanış olaq. Beləliklə, Kəpəz-Qəbələ maçı 2-2 hesabı ilə başa çatdı. Turan-Tovuz-Qarabağ 2-3, Zirə-Sumqayıt 3-1, Şamaxı-Səbail 2-1 və Sabah-Nefçi maçı 2-0. Turun qol vurmaya yeganə komandası Nefçi oldu. Turnir cədvəlinə baxaq. Beləliklə, Qarabağ 53 xalla liderdir, Sabah 46 xalla ikinci, Nefçi 38 xalla üçüncü, Zirə 31 xalla dördüncü, Qəbələ 26 xalla beşinci, Turan Tovuz 17 xalla altıncı, Şamaxı Turana cəmi bir xal fərq qalıb çatmağa 16 xalı var, 7-ci yerdədir, Kəpəz 13 xalla 8-ci, Sumqayıt 12 xalla 9-cu və outsider Səbaildir 10 xalı var və emin təkif edirəm ki, turun mərkəzi maçından bir nömrəli afişasından başlayaq. Sabah Nefçi maçı, hər iki komanda qış təlim məşq toplanışını fərqli keçirmişdi. Sabahın oturuşmuş heyəti var, heç transfer də etmədi, komandadan heyətə düşməyən bəzi gənc futbolçuları icarəyə verdi. Nefçidə isə əksinə gedənlər var, gələnlər var və yeniləşmiş Nefçinin bu maçda nəyə qadir olduğunu görmək istəyirdi və maraqlıdır ki, birinci və ikinci dövrədə hər iki maçda Sabah qalib gəlmişdi və bu Nefçi camiyəsində istəyir futbolçular olsun, məşqlər, korpusu, rəhbərli, azarkeşlər heç də yaxşı qarşılanmamış o baxımdan ki, Nefçi Qarabağdan sonra artıq Sabah qarşısında aciz qalır və bu maç göstərdi ki, Nefçidə o xaotik dönəm bitməyib, davam edir və Sabah həqiqətən də o futbolçuya oxşuyur. Bu komandaya necə adaptasiya olacaq, oyun sisteminə necə oturacaq, ümumiyyətlə, komandadakı apavonu necə təsir eləyəcək, əgər məğlubiyyətlər olsa, uğursuzluqlar olsa, bu hamıya təsir eləyir. Saldanya da var, bəli, hələ görməmişik və daha bir həssas məsələ Emin Mahmudovla bağlıdır. Müqaviləsi artıq bitir və bizdə olan informasiyaya görə hələ də tələsmir Emin Mahmudov müqaviləsini yeniləməyə. Yenə bizim saytda Sportalazda klubun mətbuat katibindən Rüstəm Allahverdiyevin fikir öyrənə bilər. O deyib ki, şifahi söhbətlər olub Eminlə və
ciddi bir problem olmalı deyil müqaviləsinin yenilənməsi. Hər halda zaman göstərir. Və bugün də mətbuatda çıxan xəbərə görə Sabah və Qarabağ onu transfer etmək istəyir. Yəni yayda azad transfer kimi heyətlərinə qatmaq istəyirlər. Sabah Neftçi barədə bu qədər. Keçək liderin oyununa, Turan Tovuz Qarabağ maçına. Fasiləyə, reklam fasiləsi təxminən 5 dəqiqə vaxtımız var. Qarabağ belə gördüyümüz, bildiyimiz, alışdığımız komandadır. Tovuz səfəri təbii ki çətin keçdi. Ümumiyyətlə Ayxan Abbasovun komandası əməlli başda dirəniş göstərdi. 2 dəfə hesabda geri düşmələrinə rəğmən 2 dəfə hesabı bərabərləşdirdi, amma sonda Qarabağın bir əzmkar qələbəsi oldu. Bu oyunda mənim diqqətimi çəkən məqamlardan biri yenə nəhayət qış fasiləsindən sonra da Musa Qurbanlı ilə Ramil Şeydayevin hərəyə bir gol vurması oldu və turnuru ki bu futbolçular necə futbolçulardır? Komanda uyğunlaşacaqmı? Uyğunlaşacaqlarmı demək? Redon Cica Albaniyalı hücumçu, həm də cinah vingeri kimi oynaya bilər, 25 yaşı var. Karyerası ərzində ancaq Albaniya çempionatında oynayır. Burada maraqlı bir cəhət nədir? Bu Albaniyada, demək Tirana klubunda 55 oyuna 32 gol vurub. Bu çox yaxşı göstəricidir. Adama Diakabi 27 yaş, Fransalı. Və Yasin Benziya, bu da Əlcəsair əsilli fransal futbolçu. Bir əlavə eləyim. Bugün yayılan məlumatlara görə Qarabağ Aris'in braziliyalı qapçısı. İlk baxışdan görünən odur ki, Cica oynaya bilər hazırdır. Amma belə baxanda Kadzi yoxdur, yerinə Cica var. Qalan heyət üzvləri oturmuş heyətdir. Benziya ümumiyyətlə karyerası ərzində çox yaxşı klublarda oynayıb və keyfiyyətli futbolçudur. Diakabi də demək 21 yaşında Fransanın U21-ində oynayıb, böyük potensial vəd edib. Bu futbolçuya görə 2 klub 10 milyon avro xərcləyib. Monaco vaxtı ilə və sonra da Huddersfield Premier Liqada. Mən şəxsən düşünürəm ki, əsas da Benzia və Adama Diakabi yaya hesablanmış futbolçular. Yəni, komandaya uyğunlaşsınlar bu mövsüm. Çünki 7 ay futbolçusu qalan futbolçular 20 günə hazır ola bilməzlər. Aydın məsələ. Bəlkə 15-20 dəqiqə oyuna sonradan çıxıb hansısa məqamda kömək eləyə bilərlər. Bu futbolçular, bəli, yaya qədər komanda uyğunlaşdılar və Qurban Qurbanov artıq hədəfləri böyüdü, özü də açıqlamasında deyib, Qarabağı daha güclü yayda Avrokuboklara hazırlamaq istəyir. Və qısaca bir şey deyim. İndi 30-40 saniyəmiz var. Biraz qınanc kimi baxırlar Kadzinin gedişinə. Birincisi, mən ötən veriş dedim ki, qaydalar var da. O, əgər Kadzi özü getmək istəyirsə, müqaviləsində 5 milyon avro ödüyüb aparmaq bəndi varsa, o gedəcək. Amma digər tərəfdən, əgər yayda Vacını 1,6 milyon avroya, qışda Kadzini 5 milyon avroya satırlarsa, bir mövsümə 2 bahalı satış bu klub üçün müasir diri, futbol həm də qazanc əldə eləməyin yollarını tapmaqdır. Bu deməkdir ki, bir yolun tapıblar. Bu da işdir. Bu mexanizm də artıq Azərbaycanda işləməyə başladı. O ki, qaldı Qurban Qurbanov həmişə deyib ki, biz il boyu axtarışdıq, uyğun transfer olanda hətta futbolçu olan mövqeyə belə yeni bir futbolçu alır. Yəni, hətta bu futbolçular, məsələn, Kadi satılmasa belə, indi Ovusu yol üstədə artıq Macaristanda, o da Ferencvaros üçün satılır. Hətta onlar satılmasa belə, yəni çox yaxşı imkan düşür, məncə bu futbolçuları götürərdi. Razıyam. Çünki rəqabət həmişə komandanın keyfiyyətini artırır. Emin keçək Zirə Sumqayıt maçına iki fərqli hissə izlədik. Birinci hissədə Sumqayıtın erkən qolu sanki Zirəyə bir şok yaşatdı. Komanda toparlanmağa çalışdı. Amma ikinci hissədə həqiqətən də möhtəşəm bir geri dönüş elədi Rəşad Sadovun komandası. 3 gol vuraraq, mən hətta parlaq qələbə deyərdim. Çünki bir hissəyə 3-0 hesabı ilə öndə bitirmək parlaq nəticə sayılır. Emin, təbii ki, sənin öz fikirlərin olacaq. Bu oyunda mən deyərdim ki, Rəşad Sadovun fasilədə əvəzləməsi həll edici məqamlardan biri idi. Hacağa Hacılını Lukoviçlə əvəzləyəndən sonra Zirə daha yaxşı oynamağa başladı. Toni Gomes ikinci hissədə meydana daxil etdi. Toni Gomes gol vurdu. Məsələn, 2-1-dən sonra orada çox bir mühüm əvəzləmə var. Hamduini çıxardır və ilkin Muradovu buraxır ki, ilkin Muradov daha meydana... Məhçinin oyuna müdaxiləsi kimi qəbul edirəm. Nəsə sənin oyunla bağlı müəyyən fikirlərin ola bilər. Həftə boyu oyuna bir cür hazırlaşırsan, amma baş verən oyunun əvvəlində bir hadisə ki, əslində Zirənin başına tez-tez gəlir. Məsələn, Kəpəzin oyunda alınan qırmızı vərəqələr, bu oyunun əvvəlində buraxılan qol, o planları biraz poza bilər. Fərdi səhvdir, çünki sadə bir vəziyyətdir. Çünki sən bir cür hazırlaşmışsan, amma oyunun gedişi səndən müdaxilələr tələb eləyir, oyunu dəyişməyi tələb eləyir və bu baxımdan artıq bu ilk oyun deyil, çünki hələ qış fasiləsinə qədər Kəpəzlə maçda Rəşad Sadıq oyunun gedişini dəyişib, o belə deyək, çox çətin şərtlər altında bir xal qazana bilmişdi. Neftçi ilə kubok oyununda məğlub duruma düşmüşdülər, amma fasilədən sonra edilən dəyişikliklər hesabına maçı daşıdı bir yerlərə qədər. Və bu dəfə də gördük ki, milli komandada oyunlara gedirdi, Zirədə elə debüt eləməmişdi. Bu maçda çox yaxşı oynadı İssa Cibrila.
düzdür. Bəlkə də dediklərim tələskən fikir olacaq. Çünki o meydana daxil olanda artıq zirə hesabda üstünüydü. Digər tərəfdən rəqib hardasa biraz yorğun idi. Yəni rəqib futbolçuların yorğunluğu fonunda Cibrila kimi belə gümrah şəffaf bir oyunçu meydana girdi. Amma fərq yaratdı. Ya sol ayaqlı sağ cinahda olan bu Cibrila İsa bu fəndləri ilə topu rahat aparmağı ilə sürəti ilə deyilənə görə ümumiyyətlə fantastik sürəti var. Əgər boş zona qabağında görsə, o boş zonada çox yaxşı sürət yığa bilir. Yəni biraz gözə girdi. Açıq deyim, gözə girdi və qarşıdakı oyunlarda bu performans sərgiləyə bilsə, yaxından izlədi, həmçində zirəni. Bilirik ki, Rəşad Sadıqov öz müsahibələrində də açıqlayıb ki, bir yox, bir neçə transfer üzərində işləyirlər. Hətta hələ transfer pəncərəsinin bağlanmasına bilirik bir neçə gün var. Amma ya fevralın 9-u bitir vaxt. Amma hətta transfer pəncərəsi bağlansa belə, azad agent statusu malik futbolçulara yətə qata bilər. Və Rəşad Sadıqov müsahibəsindən belə başa düşdüm ki, bəlkə də növbəti mövsümün heyətini yığmaq fikrindədir. Axtarır və istədiyi futbolçuları götürə bilsə, mütləq götürəcək. Və Antalya toplanışından artıq qaydandan sonra Geriyenin transferini açıqladılar. Kulaçı heyətə qatdılar. İndi Cibrila İhsanı dedim, onu artıq sifariş ediblər. O da yeni futbolçu kimi sayılır. Eldar Quliyevin Minaydan gəlmək məsələsi müzakirə olunur, mətbuatda yazılır. Və bizdə olan bilgiyə görə bunlardan başqa da bir neçə oyunçu ilə danışıqlar gedir. Vurmuşdu, amma əvvəlki mövsümlərdə yaxşı performans göstərmişdi. No name deyək də, futbolda belə deyirlər. No name bir adamı gətirəsən, burada bir performans qazansın, yaxşı yerlərə çıxarasan. Bunu biz Kadi haqqında da deyə bilərik, bunu biz Patrik Andrada haqqında da deyə bilərik və başqaları. Və ya gələk biraz eniş yaşamış, amma səviyyəsi olan oyuncuları gətirib yenidən əvvəlki səviyyəsinə qaytarasın. Məsələn, Keytanın simasında biz bunu gördük zirədəki. Keyta həqiqətən bura gələndən sonra artıq yeni təkliflər də var xeyli sayda. Başqa ölkə klublarından da bugün Premier Ligamızın sayılıb seçilən oyuncularından da. Bəlkə də bax, bugünkü performansında oynamaya bilər. Amma məsələn, Şahtyorda ümumiyyətlə heyətə düşməyən Kaşuk Azərbaycan çempionatının ən yaxşılarından. İndi bizim çapımızda yaxşı futbolçu sayıla bilər Kulaç. Və qalan da artıq klubda onunla hansı işbirliyi olacaq, özünü burada necə hiss eləyəcək, ölkə necə adaptasiya olacaq, zirən sisteminə necə uyğunlaşacaq, bütün bunlar vacibdir. Və dediyim kimi, bir neçə pozisiya var. Bu stoperdir, bu dayaq yarımdafiəçisidir, indi hücumçu mövqeyini Kulaçla bağlaya bilsələr. Digər mövqelərdə çox yaxşı futbolçular var. Kreativ futbolçular var, oyunun axarını dəyişəcək oyunçular var. Bir də ki, indi bayaq sən Qarabağda bunu dedin, bu istənilən komanda üçün keçərlidir. Harada ki rəqabət var, harada ki mübarizə var, orada futbolçular artırırlar. Keçək Kəpəz Qəbələ maçına. Burada da çox maralı hadisələr baş verdi. İlk hissədə Kəpəz 2 penalti qazandı, 2-0 öndə idi. Qəbələ ümumiyyətlə özünə bənzəmirdi, amma ikinci hissədə Qəbələ o biraz özünə sanki gəldi. Mən Emin, sən söz verməkdən qabaq sadəcə bunu qeyd etmək istəyirəm ki, danış rahat, sən də fikirlərini. O qədər bərbad vəziyyətdə idi ki, mən həmişə ümumiyyətlə istəmişəm ki, futbol təbii qazonda oynasınlar. Çünki təbii süni qazon təbiinin heç vaxt yerini verə bilməz, amma belə qazon olacaqsa, bu cür qazona pis qulluq ediləcəksə və ya bilmirəm, indi bəlkə klub rəhbərliyi, nümayəndələri o qazonun pis vəziyyətdə olmağını bəlkə özləri hansısa bir argumentləri var, onu əsaslandıra bilər. Amma mən yenə deyirəm ki, bu cür bərbad qazon olmamalıdır. Bu birbaşa... İtkilər var idi. Bəli, itkilər var idi. Çünki Kəpəz niyyətində Xvalko, Elçin Əlicanov, Kantariya və Mati Kvirke oynamırdı. Bu böyük itkilərdir. Bunu da demək lazımdır. Çünki Tərlan Əhmədovun əlinin altında bu futbolçular olsa, yəqin ki, başqa cür oyunda sərgiləyə bilərdilər. Və yenilərdən İndris İnqilablı ilə Abdullah Rızaev debüt elədilər. İdris bilirik, Qəbələdə yaxşı oynuyurdu, sabaha gəldi, biraz zədədən əziyyət çəkdi, biraz gözdən itmişdi indi. Əminəm ki, Tərlan Əhmədovun əlinin altında yenidən əvvəlki şəraitini, imkanlarını nümayiş elətdirə biləcək. Və Abdullah Rızaevi mən tanıyıram açıq elə sabahdan. Mənim idman direktoru olduğum vaxtlarda onu sabahın əvəzici heyətinə biz cəlb eləmişdik. O vaxt atası ilə tanış olmuşdum və o vaxtdan bilirdi ki, potensiallı futbolçudur. Çox sürətli oyunçudur və proqresi də getdi. Və uğurlar arzulayıram Abdullah Rızaevə. Mənə elə gəlir ki, daim mütəmadi oynasa, get-gedə də artıracaq. Buradan bir xal qoparıb apara bildilərsə, bunu da Elmar Baxşıyevin məşqçi maksimində yaza bilərik. Və sonuncu maçımız Şamaxı-Səbail maçıdır.
Şamaxının 2-1 hesablı qələbəsi ilə başa çatdı. Şahin Diniyev baş məşqçi kimi debüt etdi Səbailda. Burada da biz maçı iki hissəyə bölmək istəyərdim. İlk hissə, düz ilk hissədə Səbail qol vursa da Səbailin elə bir üstünlüyü yox idi. Yenə oyuna nəzarət ərazi üstünlüyü Şamaxıdaydı, amma Şamaxı qol vəziyyəti yarada bilmirdi. Burada fasilədə çox önəmli bir dəyişiklik elədi Vüqar Əsgərli, Cavid Hüseynov tandemi. Demək, Adil Nağıyevin gedişindən sonra Şamaxı çox ciddi mərkəz müdafiəçisi problemi yaşayırdı. Axtarışdaydılar və Zahid Mərdanova götürdülər Kəpəzdən, amma o futbolçu da belə görünür ki, hələ hazır deyil. Çünki amma Zahid yaxşı uşaqdır. Mən zəif oldum deyim. Sən sadəcə niyə söhbət düşmüşkən deyim, Zahid Mərdanov da bizim əvəzci heyətdə olmuşdu sabahda. Stoperdi, topla. Ümumiyyətlə stoperdi. Bəli, keçdi və Nihat Quliyev topla həqiqətən də çox gözəl irəliləmək bacarı var. Və ondan sonra, bu dəyişiklikdən sonra oyun, deyim ki, 90 dərəcə dəyişdi və artıq tutum onu çox yaxşı oynadı. Bəli, Əlini də mən yaxşı tanıyıram. O da yaxşı mən sabahda işləyərkən Vasif Haqverdiyevin rəhbərliyi altında ilk bizim sabah dilimizdə əvəzci heyətdə oynuyurdu. Ümumiyyətlə, bu futbolçunu Kəpəz necə əldən buraxıblar, o mənim aralıdır. Bu futbolçu, belə deyim, həqiqətən yaxşı futbolçu. Əli Səmədovu mən hələ bizim o vaxt əvəzci heyətdə gördüm. Çox kreativ, topla çox yaxşı rəftarı olan, maraqlı futbolçudur. Belə futbolçular azdır. Sonradan indi təbii ki, baş məşqçinin seçimləri var. Elşad Əhmədov onu əsas komandaya cəlb eləmədi deyə. O qayıtdı Gəncəyə. Qayıtdı Gəncə, çünki mən elə başa düşdüm ki, o sırf o niyyətlə gəlmişdi ki, biraz ikinci komandada oynasın. Əsas komandayı keçid eləsin, gördü ki, yox, burada alınmır, indi hər məhçin futbolu öz baxışı var. Və Əli Səmədov divizyonda oynaya-oynaya yeni bir mərhələyə gəldi. Açığı, indi istəmirəm durub köklənək, misal üçün, niyə Gəncədə, niyə Kəpəzdə oynamadır, əşək Gəncəlidir, də bilsən Gəncə futbolunu yetirməsidir Əli Səmədov. Amma mən burada Cavid Hüseynovun haqqını verirəm ki, o, Məşqçi var da kimin gözü necədir, kimin gözü hansı futbolçunu tutur, hansı futbolçu kimin sistemində necə oynayar. Mənim Əli Səmədovu ümidlərim böyüdür. Çox maraqlı, mən belə futbolçuya xoş deyirəm, kreativ topuna rəftar eləyən. Pası mədəniyyət olan. Açı Şamaxıda biz həmişə demişik, məşqçi işi var. Mənə görə Şamaxı yenə də rahatlaşmasın. Baxmayaraq ki, 16 xalı var, amma elə də uzaqlaşmayıblar hələ sonuncu yerlərdən. Ona görə biraz eyfariyyə hiss eləyirəm mən hər zaman Şamaxı cəbhəsində. Elə bilirlər ki, artıq son yer bunlarıq deyil. Amma hər an fırlana bilər oyunlar və sonuncu pilləyə də düşə bilərlər. O ki, qaldı Səbayala, ilk növbədə Şahin Diniyevə uğurlar arzulayırıq. Şahin Diniyev uzun müddətdir tanıdığımız, təcrübəli və mənə görə kifayət qədər yaxşı mütəxəssisdir. Və açığı, mən... Bunu deyirəm, yəni, onun fəaliyyətini biz bilirik. Valla, özünü də şəxsən tanıyırıq, illərdir bizim təcrübəli məşqçimizdir. Səbayala baş məşqçi gələn kimi ilk işi bilsən nə oldu? Adil Nağıyevi geri qaytarmaq Şamaxıdan. Bununla həm öz komandasını gücləndirdi. Çünki gələn futbolçular istənilən o iki legionerdən birini göndərdilər. Fransa qaldı, digərini göndərdilər Cardozonu. O legionerlər istənilən effekti verəmədi. Və ehtiyatda qalan o cavan futbolçular da Nihat və digəri. Onlar da yəni hələ bişməyiblər. Nihat Qurbanov idi, orada Vüqar Əhmədov idi. Yəni tam hələ bişməyiblər. Yəni buna stoper lazım. Deyir ki, öz əli müqavilə mənim məxsus futbolçudur. Həm Səbayli gücləndirdi Adil Nağıyevi Şamaxıdan qopartmalıdan, həm də Şamaxını zəiflətdi. İndi mən onun Əli Səmədov barəsində bunu demək istəyirəm. Kəpəz necə bir futbolçunu əlindən buraxdı? Səbə böyük siz, özündə belə bir futbolçu var, onu buraxırsan və Şamaxı onu götürür, Şamaxı gücləndir. Amma indi Kəpəzlə götürsən, sən deyə obyektiv olaq, Kəpəzdə futbolçu sayı çoxdur. Kəpəzdə o gürcülər var, yəni o mövqədə oynayan adam çoxdur. Yəni, bəlkə Əli Səmədovun özü üçün də Şamaxıya getmək daha yaxşı idi. Emin, mini futbol üzrə Azərbaycan çempionatından danışacaq artıq hər veriliş son bir neçə dəqiqə və 8-ci turma oyunları keçirilir. Mən istəyirəm tamaşaçıları nəticələrlə tanış edeyim. 8-ci turda hansı nəticələr qeyd alınıb? Beləliklə, Dəmir Yumruq birbaşa maçı 1-7, Qarabağ Kəpəz 8-1, Real Ərgünəş Füzuli 4-1, Zirə Xəzər 7-1, Aznur Bakı 3-4, Dəyirman Veteran 6-5, Sumqayıt Dinamo Gəncə 4-3 və Odlar Yurdu Zəngəzur maçında 2-2 hesabı ilə bərabərlik. Turnir cədvəlində yuxarı pillələrdə qərarlaşan komandalar demək lider Zirədir. Bir oyunu ehtiyatda 21 xalı var, Qarabağında 21 xalı var, 8-10 keçirib və birbaşı komandası 19 xal. Sonraki nəticələri də komandalar sıralamasını da görürsünüz və emin, belə görünür ki, əslində çempionluğun mübarizəsində bu komanda, bu üç komandanın arasında keçiriləcək. Mini futbol ölkəmizdə çox sevilir.
komandamız Avropa çempionu olandan sonra ve bu ildən də həqiqətən də Azərbaycan Mini Futbol Federasiyası çox yaxşı səviyyədə bir çempionat keçirilir. İdman TV-dən də həftənin ikinci günləri çərşənbə axşamı turun mərkəzi oyunları da göstərilir. Məncə azarkeşlərimiz bu çempionata da baxmalıdırlar və vaxtlar varsa da gedib tribunadan da bu oyunları izləməyə dəyər. Çünki həqiqətən də çox dinamik oyunlar gedir. Yaxşı futbolçular oynayırlar. Vaxtilə böyük futbol oynamış, karyerasını bitirmiş futbolçular da artıq mini futbolcu Azərbaycan çempionatında çıxış edirlər. Təbii ki, Avropa çempionu olmağından sonra millimizin Azərbaycanda bu idman növünə marağı artıb. Amma zaten də mən onu demək istəyirəm ki, bu idman növü bizim ruhumuza uyğundur. Çünki insanlar, xüsusən gənc adamlar, çox tez-tez bu formatda futbol oynayırlar. Demək olar ki, bu cür kiçik meydançalarda boş vaxt tapmaq olmur. Axşam saatlarında doludur. Biz özümüz də oynayanda axtarıq və görürük ki, elə saatlar var ki, orada vaxt tapmaq demək olar mümkün deyil. Ona görə dediyim kimi bu idman növü bizə uyğundur. Və indi keçirilən çempionat təbii ki, həm də 2023-cü il dünya çempionatı üçün bir hazırlıq xarakteri daşıyır. Ən azı buradan milli komandanın da heyəti formalaşacaq. Və bir çox klublarımız da artıq Mini Futbol Federasiyasına müraciət ediblər ki, bu mövsüm çatmayanlar gələn mövsümdən artıq klublarını, ən də mini futbol komandalarını çempionata buraxsınlar. Get-gedə bu idman növü populyarlaşır. Çempionatın gedişinə gəlincə biliriz, zirə liderdir və bizim milli komandanın əsas üzvləri zirədədir. Birbaşa da iddialı komandadır və Qarabağda bu mübarizəyə qoşulub və kifayət qədər maraqlı çempionat gedir. Kifayət qədər və karyerasını bitirən artıq xeyli sayda oyunçu da bu çempionatda iştirak edirlər. Məndə olan informasiyaya görə klubsuz qalan Təmkin Xəlilzadə və Vüqar Bəybalayev kimi futbolçularla da maraqlanan var və tamaşaçılar fikirləşə bilərlər ki, peşəkar futboldan gedib həvəskar futboluna məşğul, amma orada da kifayət qədər yaxşı maaşlar var, yaxşı maliyyə vəsaiti xərclənir klublara. Ona görə mən elə gəlir ki, biz də bundan sonra mini futbol çempionatını hər zaman diqqətdə saxlamalıyıq. Ən azı tamaşaçılarımıza məlumat verməliyik bu çempionatda nə baş verir. Təbii ki, artıq arenaya gedib oyunları izləyənlər də var, telekanallar vasitəsilə də oyunlara baxırlar. Və get-gedə mən əminəm ki, qarşıdakı illərdə Azərbaycanda mini futbolun səviyyəsi də artacaq və ən sevindirən odur ki, bizim mini futbol üzrə yığma komandamızın heyəti tamamən Azərbaycanlı futbolçulardan təşkil olunub və necə ki, Avropa çempionatını sevə-sevə maraqla izləyiblər bizim Azərbaycanlılar, həmçində dünya çempionatı gözümüz Azərbaycan millisində olacaq. Yekunlaşdırmalıyıq. Emin, təşəkkür edirəm dəyərli fikirlərinə görə. Əziz tamaşaçılar, verilişimiz başa çatdı. Futbolumuzun növbəti buraxılışı gələn həftənin bazar ertəsi saat 23:00-da olacaq. Təşəkkür edirik bizə baxdığınız üçün. Sağ olun, salamat qalın.